Salam dəyərli izləyicilər. Mən Aytən Abdullayeva. Sizin üçün hazırladığım sınağın izahına keçməzdən öncə qısa bir məlumat verim ki, sentyabrın 1-də yeni sertifikasiya qrupu açılır. Həmin sertifikasiya qrupuna qoşulmaq istəsəniz, 055 415 2008 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda dövlət qulluğu və auditoriyentlər üçün də qruplar açılır. Onda qeyd etdim ki, maraqlı, faydalı testlərdən yararlanmaq istəyirsinizsə, Pervin Səfərova dil mərkəzi Instagram hesabını da izləyə paylaşılan testlərdən yararlana bilərsiniz. Sınağımıza gəlincə, sınaq Azərbaycan Respublikası Təhsil İnstitutunun sertifikasiyaya hazırlaşan müəllimlər üçün, ibtidai sinif müəllimləri üçün keçirdiyi sınaq əsasında hazırlanıb Həmin sınağı işləyən müəllimlər bu sınağı işləyəndə tanış gələ bilər, amma bu sınaq onun eynisi deyil. Sadəcə olaraq Azərbaycan Respublikası Təhsil İnstitutunun model testləri əsasında həmin səviyyədə hazırlanan test modelləridir. İndi isə keçid alaq sınağımızın izahına. Hansı variantda hərci qoşa samitli söz olduğu kimi tələffüz olunur? Gələnimizi dəyişək. Aha. Baxaq, hətta Biz bilirik ki, qoşa t-larda ikincisi özünün cüngəltiliq qarşılığı ilə əvəz olunur və hətta şəkilində tələffüz olunur. Elə A variantı bizim şərtdə ödəmir. Cubbultda da necə olacaq? Cubbultu. B-yə baxaq. Baqqal. Qoşa q-lardan birincisi özünün çar qarşılığı ilə əvəz olunur. Baqqal. B variantı da çıxır və gündəz n bunlar necə tələffüz olunurdu? m b şəklində. Çox üzr istəyirəm. n və m bu şəkildə B variantı da çıxır. Miqyas və mürəbbə. Biz bilirik ki, qoşa b-lər, qoşa c-lər, d-lər, f-lər, sonra l, m, n, r. Bunlar necə yazılır, o formatda da tələffüz olunur. Və demək mürəbbə yazılıb mürəbbə olaraq da tələffüz edilir. Bəs miqyas. Biz bilirik ki, q əgər cingiltili samitdən əvvəl gəlirsə, yazıldığı kimi də tələffüz olunur. Yəni miqyas şəklində tələffüz olunur. Cavab elə C variantı. Bəs d niyə səhvdir? Biz bu saydığımız tələffüzdə fərq yaratmayanların içərisində heç t saydığımız mı? Xeyr, t biri necə olurdu? d-yə çevrilirdi və bu müt də fik şəklində tələffüz olunur. Deməli, t de, çıxır, amma bir şey də xatırladım ki, bu çar və k şekilçiləri ilə düzələn sözlərimiz ki var, zəhmətkeş, səfakir, sənətkar, bunlar heç bir tələffüzdə fərq yaranmır. Necə var, o formada da tələffüz edilir. Burada sadəcə olaraq bizim e, şərtə uyğun gəlməyən müttəfeqdir. Y-də də embarko Şərhdə uyğun gəlir, imbarqo yazılır, embarqo da deyilir. Amma taxta, iki çar yanaşı gəlib necə olacaq taxta? Demək, y e variantında taxta sözü çıxır. Qalır c. Cümlələrdən birində vergül düzgün qoyulmuşdur. Baxaq. Bu kitab bacımındır. Bacımındır. Nə? Kitab. Hansı kitab? Bu kitab. O bu işarə əvəzliyə cümlədə təyin vəzifəsindədirsə Ondan sonra vergül qoyulması doğrudumu? Xeyr. O həm oxuyur, həm də işləyir. Kim o? Düzdür, kim sualına cavab verdi, mübtəda da. Amma baxaq elə, həm həm də nədir? Köməkçi nit hissəsidir və biz bilirik ki, modal sözlər istisna olmaqla, o bu əvəzliyindən sonra köməkçi nit hissəsi gələrsə, əvəzlik gələrsə, Şeir gələrsə o bundan sonra vergül işarəsi qoyulmaz. Ona görə B də çıxır. Niyə modal söz istisnadır dedim? Çünki sizin də bildiyiniz kimi modal sözlər cümlədə vergüllə fərqlənir. C-yə baxaq. Bu şeir Məmməd Şəhriyarındır. Məmməd Şəhriyarındır. Nə şeir? Hansı şeir bu? Təyindir. Yenə vergül işarəsi olmaz. Gələcək hara bizə? Nə vaxt? Sabah. Kim? O. Mübtədadadır, düzdür. Bir şərtimizə ödədi. Özündən sonra fel, köməkçi nitq hissəsi və əvəzlik gəlməyib, bir şərtimizə də ödədi. Vergül işarəsi qoyulub, bəli, düzdür. Yazır, oxuyur, feldir, vergül işarəsi, qəti yəni olmaz, yə də çıxır. Qəhrəmancasına sözü ilə bağla, yanlış fikri müəyyən edin. Bir də onu deyim ki, mütləq şəkildə bizdən doğrunu istəyir, yanlışı istəyir əyətdir, ayət deyil. Bunlara mütləq şəkildə fikir verək. Çünki biri var bilmə, bilməyib yazaq. Biri də var bildiyimizi sıf dinqəsizlikdən səf eləyək. Qəhrəmancasına sözünün kökü e, nədir? Qəhrəman. Casına da leksik şəkilçidir, yəni bu formada. Casına nı parçalaya bilmərik. Çünki o zərf düzəldən şəkilçidir. Baxaq, düzəltmə sözdürmü? Bəli, leksik şəkilçimiz var. A getdi. Bizdən yanlış istəyir. Ahenc qanunu pozulub. Hamımız ahenc qanunun nə olduğunu bilirik. Ahenc qanunu pozulubmu? Bəli, incədən sonra qalın gəlir, çıxır. Aha, isimdən düzəlmiş sifətdir, zərfdir deyir. Zərfdir, bəli, amma isimdirmi qəhrəman? Xeyr, sifətdir. Qəhrəmandır, igiddir, körpədir. Bunlar sifətdir, isim deyil. Ona görə C variantı yanlışdır. Çeşit və bir leksik şəkilcildən ibarətdir, düzdür? Altı cingiltili var: q, r, m, n, c, n. Bunu bilirik ki, çar cingiltilə samitlər mütləq şəkildə əzbərlənməlidir. Bir də ki, r və üzr istəyirəm, çarları yazırdıq. s və n h. Şərtimiz ödəyirmi? Bəli, yedə düzdür, qalır C variantı. Baxaq 4-əm. Hansı variantda sadə cümlə verilmişdir? Ayə baxaq. Sabaha söz vermişəm, getməliyik. Bilirik ki, mürəkkəb cümlələrdə işi fərqli-fərqli şəxslər görür. Subyekt fərqli olur. Baxaq. Ver, söz vermişəm. Kim? Mən. Sözü verən mənəm. Getməli olan amma bizik. Fərqli-fərqli şəxslərdir, doğrudurmu? Demək bu nədir? Mürəkkəb. Mən bilirəm yurduma xoş gələcək, gələcək. Xoş gələn kimdir? Nədir, gələcək. Bilən kimdir? Mənəm. Burda məndə işi görən. Burda gələcəkdir. İş görən fərqli şəxslərdir. Demək, mürəkkəbdir. O qışqırmaq ana demək istədi. Kim o? Səsi çıxmadı. Çıxmayan nədir? Səs. Demək, bu da mürəkkəbdir. Yaz gəlir, təbiət canlanır. Gələn nədir? Yaz, canlanan nədir? Bəs təbiət, yenə yəni, şəfrlı fərqli-fərqli şəxslərin görünüşü. Demək, bu da mürəkkəbdir. İndi Y-yə baxaq. Qaranlıq həbsxanalar, nəhayəti bilinməyən işgəncələr. Var dövlətimin əlindən çıxmasın, məni yolumdan döndərə bilməz məni yolumdan döndərə bilməsinə qaranlıq həbsxanalar, nəhayət bililməyən işgəncələr var dövlətimin əlindən çıxmasın. Burda bir xəbər var. Qalanı həmciz üzvlərdir, əziz izləyicilər. Həmciz üzvlərlə əgər bir neçə həmcizsiz bir xəbərə aiddirsə, yenə də bu sadə cümlə olur. Amma ki, fərqli fərqli şəxslər fərqli fərqli xəbərə aid olsaydı, bu mürəkkəb olardı. Ona görə y sadədir. Cümlənin düzgün sintaktik təhlili hansı variantda verilmişdi? Baxaq. Biz şəhərdən çıxanda hava yavaş-yavaş qaralırdı. Sintaktik təhlilin ən rahat yolu birinci xəbəri və mübtədanı tapmaqdır. Qaralırdı. Nə qaralırdı? Hava. Nə vaxt? Biz şəhərdən çıxanda. Necə qaralırdı? Yavaş-yavaş. Deməli, zərfliyi mübtəda zərfliyi xəbər hansı variantdadır? A, B variantında. Sual verə bilərsiniz ki, bizi niyə götürmədik? Tərkiblər keçmişik. Tərkibdə biz e, necə qeyd etmişdik? Mübtədədən başqa, məsələn, çıxandan əvvəl mübtədədən başqa nə qədər söz gəlibsə, o e, tərkib əmələ gətirir. Və bizdə çıxandan əvvəl mübtəda varmı? Xeyr. Biz qaralırdı, deyə bilərikmi? Xeyr. Demə biz bizim mübtədaımız deyil, xəbərimizlə uzlaşmır. Mübtəda da xəbərlə e, məna cəhətindən də, qrammatik cəhətdən də uzlaşmalıdır. Biz şəhərdən çıxanda, biz çıxandıya aiddir. Biz çıxanda, ona görə də birlikdə götürdük. Hava da mübtədadır, qaralırdı xəbər. Mətn daxilində altına xətcəkilmiş sözə əsasən, aşağıdakı fikirlərə uyğun düzgün variantı seçin. Hansı xüsusiyyət istəyir bizdən? Bir omonim olsun deyir. Bir də fərqli məna ifadə etsin. Mətni mən oxumuram çünki vaxtımız getməsin. Sadəcə altında xətcəkilmiş sözləri diqqətə alıb variantlarla işləyək. Müəllim lövhədə bir çox maraqlı məlumatlar yazdı. Burda lövhə var və burda lövhəni işlədəblər. Baxın xəla lövhə omonimdirmi? Bir var, deyirik, lövhə bildiyimiz lövhə həqiqi mənada. Bir də var deyirik, həyat löyfəsi. Orda artıq olur məcazi mənə. Bir həqiqi, bir məcazi mənası varsa, bu çox mənalıdır. Omonim deyil. Omonim olması üçün iki həqiqi mənası olmalıdır. Ona görə A çıxdı. Qocanın bu sözü hər kəsi güldürürdü. Burda güldürmək sözü gül sözünə görə götürüblər. Baxaq görək hələ gül omonimdirmi? Bəli. Bir isim kimi işlənir gül, çiçək mənasında. Elə yuxarıda isimdir gül dəstələri. Bir də var gülmək, gül. Burda artıq feildir. O monomial xüsiyyətinə malikdir. Bir şərtimiz ödədi. Fərqli mənalar ifadə edib. İkinci şərtimiz də ödəyir. Cavab B-dir. C niyə olmaz? Axı deyəcəksiniz. Əsərdə, yəni deyə bilərsiniz ki, əsər də eynidir. Burda isimdir, burda amma feildir. Amma baxaq. O monomial olması üçün kökləri eyni olmalıdır. Burda janra daxil olan əsər, nə əsər? Sözün kökü əsərdir. Amma burda sözün kökü əsməkdir. Əsmək bu qrammatik şəkildə. Yəni bu omonim ola bilməz. O divarı mavi boya ilə bəzədi. Burdakı boya ilə çünki kar adlardan düzəldir. Burdakı boya eyni mənanı ifadə edir. Bu da çıxır. Rəngli şəkilləri çox bəyənirlər. Burda mavi, qızılın rəngi Eyni mənadadır. Burada da rəngli şəkil yenə eyni rəng mənasında işlənir. Ona görə qalır B. Bi. Cümlələrdən birində icı şəkilçisiz sifət əmələ gətirmişdi. Icı bildiyimiz kimi qrammatik omonimdir. Həm sifət düzəldir, həm isim düzəldir. İsim düzəldəndə kimə, hara sualına cavab verir, sifət düzəldəndə necə, nəcür hansı? Icı da hara sualına yox, kimlə sualına cavab verir. Məsələn, tələb olunurdu Nəyə mağazaya. Nə? Satıcı. Sualımız nə oldu? İsmin sualı oldu. Demək, satmaqdan satıcı yarandı. Ucu bilirik ki, feildən düzəldir. Məlumat verdi. Kim? Sürücü. Nəyin sualıdır yenə? İsmin çıxdı. Dindləyici kim? Dindləyici yenə isimdir. Çıxdı. Hər kəsi qorxuya salan bu yırtıcı quşdur. Necə quşdur, yırtıcı. Yırtmaqdan yırtıcı yaranıb. Mən necə sualınıza cavab verdim? Demək, hansı nitq səsidir? Sifət. Bizdən də sifət istiyirdi. Nurlana Cəfərova Azərbaycanı təmsil edən atıcıdır. Nədir? Atıcı. Bu da yerə isimdir. Ümid edirəm ki, fikrim aydın olur. Nəsa sualınız olsa, şərh bölməsinə qeyd edə bilərsiniz. Yenidən izah edərik. Fəelli birləşmə iləmiş cümləni müəyyən edin. Fəelli birləşmənin tərifini yadımıza salaq. Əsas tərəfi felin təsriflənməyən formaları ilə əvəz, e, daha doğrusu, felin təsriflənə bilən formaları ilə işlənən birləşmələrə fel birləşmə deyilir. Əsas tərəfimiz hansı tərəfdə? İkinci. İkinci tərəfimiz məsəl, fel, fiil, sifət, feli bağlama olmalıdır. Baxaq ayam. Onun belə oxumağı hər kəsi təəccübləndirdi. Bu ismi birləşmədir. Deyəcəksiniz, axı tərifdə elə demədik. Amma bir şeyi də xatırlayaq. 1-ci tərəfin yiyəlik hal, üstə gələk 2-ci tərəfi mənsubiyyət şəkilçisini birləşməyi hansı idi? 3-cü növ təyinin söz birləşməsi, yəni ismi birləşmə. Və bizdə məsllərə və feli sifətə əgər biz özümüzdən bir dənədə mənsubiyyət artırırıqsa və burada da yiyəlik hal varsa, o olacaq ismi birləşmə. Ona görə a çıxdı. Yəni b-yə saxlayıram, c-yə baxaq. Gələnlərin çoxu bu bizi çaşdırmasına. Bizdən feli birləşmə istəyirsə, biz əsas tərəfə baxarıq. Bu saydır. Demək, ismi birləşmədir. Aho dohun məqalə, yenə bu çaşdırmır bizi. Məqalə nə? İsimdir. İsmi birləşmədir. E, qəbul olacaqsan, nə edəsən, təsriflənən feldir. Yaxşı oxusan, yenə oxusan, nə etsən, təsriflənəndir. Bunun da bizə aidiyyəti yoxdur. Cavab B. Bəs deyəcəksiniz ki, axı dedik yiyəlik hal və mənsubiyyət varsa, onda ismi birləşmədir. Düzdür, orası elədir. Amma da qüstə gələk mənsubiyyət biz özümüzdənm mə bu mənsubiyyəti artırdıq ki, yox. Biz bu şəkilçinin özünü bütöv şəkildə götürürük. Bax burada parçaladıq tutaq ki, maq məmr, ı1, amma burada birlikdə götürürük. Bu şəkilçinin özü e, necə ki, əgər burada ı olmasaydı Və burada o, e, belə oxumaq olsaydı, biz onu e, belə oxumaq olsaydı, biz onu feili birləşmə götürəsi idiksə, bu da elədir. Bu ı-nı biz özümüz artırmadıq. Şəkilçinin özü elədir. Ona görə də e, yadımıza saxlayırıq ki, d-ə mənsubiyyət varsa, o feili birləşmədir. Hansı cümlədə çıxış nöxal şəkilçili isim işlənib? İndi biz isim istəyir. Biz də bilirik ki, danlı şəkilçimiz. Bu həm leksik şəkilçidir, həm qrammatik şəkilçidir. İndi baxaq. Bacım məndən yaşca kiçikdir. Burda dandan burdadır, ürəkdən, məktəbdən, iğidlərimizdən, böyükdən. Məndən isimdirmi? Çıxdı. İğid isimdirmi? Baq dedim, iğid də qəhrəmandır, sifətdir, çıxdı. İsimdirmi? Çıxdı. İndi var ürəkdən, məktəbdən. Baxaq. Ürəkdən gülərək, sual verək. Necə gülərək? Dan-dan ürək sözün kökü, dan-dan leksik. Burda leksik şəkilçidir. Adlardan e, zərf düzəldilib. Demək, B də çıxdı, qaldı C variantı. Məktəbdən saat 2-də qayıtdılar. Məktəbdən, nədən, məktəbdən, haradan, məktəbdən. Demək, orada isim oldu. Məktəb müdiri çantasında götürdü cümləsində sözlərin morfoloji təhlili ilə bağlı səhvi müəyyən edin. Baxaq, məktəb müdiri. Məktəbin müdiri nəzərdə tutulur. Bu məktəb demək hansı haldadır? Yiyəlik haldadır. Baxaq, məktəb yiyəlik halda olan sadə isimdir. Doğrudur. Bizdən səhv istəyir. Çünki burada mənsubiyyət varsa, məktəb müdiri yox, məktəbin müdiri deyə bilərik. Qeyrəməyə yiyəlik haldadır, düzdür? dəri çanta. Dəri sadə sifətdir, deyir. Sifətdirmi dəri? Dəridir, sonra poladdır, gümüşdür, qızıldır, taxtadır. Material bildirən bunlar isimdir, sifət deyil. Sadəcə bu cümlədə təyin vəzifəsində çıxış edib, yəni sifətim xüsusiyyətini götürürəm. Amma biz bilirik ki, isim sifətin xüsusiyyətini götürsə də morfoloji cəhtdən yenə də isimdir. Yəni sanki onun sadəcə xüsusiyyətini götürüb sifətə bənzəyib, amma sifət olmayıb, yəni isimdir. Elə cavabımız B variantıdır. Müdir məzmumiyyət şəklisinə qəbul etmiş ümumi isimdir. Doğrudur. E, müdir sözün kökü məktəbin müdiri. Çantasını, çanta sözün kökü onun çantası. E, oy, onun çantası. Qrammatik n yenə yəni, təsirli hal şəklisindədir götürdü də hər hansı bir qeyri daha doğrusu qrammatik məna növ şəkilçisi görürükmü xeyr demə özünə məxsus şəkilçi yoxdursa məlum növdür düzdür götürdü nə etdi şurda keçmiş zamanda düzdür digər mətnin məzmununda əsasən hansı fikir doğrudur Ə, mətnin qısa məzmununu qeyd edim ki, bir paşah olur. Bu paşah kördür. Paşanın yanında bir rəssam işləyir və ə, artıq paşa bu rəssamın qolmaq üçün bəyənar axtarır. O ə, bir gün fikirləşir, ki, rəssamı yanına çağırır, əmr verir ki, "Bəs mənim şəklimi çək, necə var elə çəkəm." Rəssam dərk götürür ki, onun gözü kördür. "Mən əgər onu olduğu kimi çəksəm, deyəcək, məni kör çəkmisən. Əgər olduğu kimi çəksəm, məsəmdə deyəcək, mən demişdim olduğu kimi çək, amma düşünür, belə bir şey tapır ki, o o moral oğlayan vağ çəkir. Ağlına gələr ki, Maral oğlayan vağ çəkir və ə, adam elə gəlir ki, şəkildə o gözünün birini qıyıb. Və padşah şəkli çox bəyənir, rəssama deyir ki, quşu gözündən vurdum və beləliklə rəssam öz ağlı ilə padşaha qalib gəlir. Bu heqa məzmuna hansı variant aiddir? Padşah şəkli bəyəndiyi üçün rəssama pul verdi. Belə bir şey yoxdur mətndə. Pul vermir, sadəcə bəyəndiyini deyir və qormaqdan Yenə yəni, ko şey bağışlayır onu. Rəssam hiylə ilə padşaha qalib gəldi. Hiylə ilə deyil. Düşünür, ağlı ilə qalib gəlir. Də olar, Bəli də səhvdim. Ağınlı başbəlasız onlar fikri fəaliyyət edilmişdi. Bəli. Ağınlı baş, o ağınlı başı ilə fikirləşir və bələdən qurtulur. C variantı doğrudur. Rəssam padşanın niyyətini əvvəlcədən bilmirdi. Xeyr, bilirdi. Ona görə də belə fikirləşirdi, qovulmasın. Ağıl başın mölçlüyündə deyil, fikri, mətnin ideyasına uyğunluq. Mətninə belə bir şey yoxdur. Niyə də səhvdir. Hansı sözlər səhv yazılmışdı? Mürəkkəb sözlər verilə və bizdən səhv yazılmış sözləri istəyir. Ab həyat bir var, ab həyat bir var, ab hava. İndi baxaq. O ab həyat bu formada yazılır. A bi həyat. Yəni həyata ABİ olmalıdır. Ona görə bir səhvdir, biri götürülürük. Açıq fikirli, açıq ürəkli bunlar mürəkkəb e, sifətlərdir. Ona görə də bu açıq fikirli, açıq ürəkli bitişi yazılır. Bu yadınızda saxlayın. Bu e, açıq fikirli, açıq ürəkli sözləri bitişi yazılır, doğrudur. Bizdən də e, səhfi istədiyinə görə iki olan variantlara çıxırıq. Elə variantımız çıxdı, amma biz yenə də baxaq. 1-dən 1-ə. Bu defs ilə yazılır. 1-dən 1-ə. Ona görə 3 də səhvdir. Əli açıq bu formada yazılır. Əli açıq 2 müxtəlif mənalı sözün birləşməsindən yaranıb. Ona görə 4 də düzdür. 5-də niyə səhvdir? Səbir yox. Səbir sözü necə yaranır yazılırsa o formadadır. Səbir qərar Onunə cavab 1 3 5. 2 qeyri-müəyyən miqdar sayışlanmış cümləni müəyyən edin. 2 qeyri-müəyyən miqdar sayışlansın. Aya baxaq. Xeyil getmişdi ki, bir nəfər onu səslədi. Burda bircədənə sayı var, o da 1-dir və o da müəyyəndir. Mirin iki xeyil om omonim saydı. 1 var, zərf, bir də var say. Əgər İsmaildonu saydısa, say olardı, amma burada nəyə aiddir? Xəbərə aidddir, feilə aidddir. Ona görə bu olur zərf. Ona görə də A variantı çıxdı. Lıq-liq isim düzəldən şəkilçidir. Bir də bəzi hallarda sifət. Ona görə də azlıq, çoxluq isimdir. Say deyil, çıxır. Az danış, yenə yəni danışmağa aid olduğuna görə zərfdir. Çox iş görməyə miqdar saydır, amma bir dənədir. Bizə deyən 2-dən olsun. Mağazaya daxil olan 5-6 gənc, isimdir. İsimdən əvvəl gəlib. Qeyri-müəyyən miqdar sayıdır. Yemək isimdir. Nə qədər yemək? Bir qədər. 2. Qeyri-müəyyən miqdar sayı var. Cavab d-dir. Burada 4-5 nəfər. Düzdür. Qeyri-müəyyən, amma axırıncı nədir? Sıra sayı. Ona görə y də çıxdı. Hansı söz omonim deyil? Mağaza. Ləpə sözü bir var dalğa, ləpə, dənizdə olan ləpələr, bir də ki, e, badam, e, fındıq və sair iç olur el ləpəbaxo. Ona görə bu omonimdir. Rəng, bayaq e, rəng var idi, bildiyimiz ağ, mavi rənglər o mənada boya kimi. Bir də var oyun havası. Qır, birə var e, asfaltın üzərinə qara tökülləri qır, o isim kimi, bir də fel kimi qırmaq. C-də getdi B-də boğaz. Boğaz həm çox mənalıdır. Məsələn, insanın boğazı, e, heyvanın boğazı və sair. Bir də var omonim kimi bir Dardanel boğazı, e, boğaz körfəzi, bir də ki e, insanın boğazı mənasında omonim də bu da çıxır. Həm omonim, həm çox mənalıdır. Amma yuvanın bircə həqiqi mənası var odacın quş yuvası. Amma insanların yuva qurdu, yuva ə, insanın yuvası ə, və s. kimi olanda artıq bu məcazi mənada olur. Ə, bir həqiqi, bir məcazi mənası olduğuna görə onda bu nə olacaq? Ə, çox mənalı söz. Umumiyyətlə olması üçün iki həqiqi mənası olmalı idi. Çox sifət e, onlan və bir leksik bir qrammatik şəkilçili söz hansıdır? Baxaq, əvvəlcə hər birini təhlil eləyək, variant çıxaq. Düz sözün kökü, düzdən düzgün, düzgündən düzgünlük yarandı. Bizə deyir belə olsun. Elə açıqdır. Sımmaqdan sıxıntı, sıxıntılar şərti ödüyür. Ucuz, ucuzla sözü olmadığına görə ucuzlaş Dırdan sonra maqartıra bilirsə leksikdə ucuzlaşdırmaq olur. Düz sözün kökü düzəl, düzənir. Bu da oldu, bax, baxım, sızdır. Baxım sızdırmaq olmadığına görə qrammatik götürürük. İki leksik, bir qrammatik. Bu da çıxdı, bu da çıxdı. Baxaq indi. İki variant da ödürür. Burada biz nəyə fikir verməliyik? Xeyirdən düzəldən var. Bir də sifətdən düzəldənləri var. Bu q, c tərkibində q, c olan q, c basqını şəkilçilər var. Qın, cün. Bunlar feildən düzəldir. Ona görə düz sözü feildir. Çıxdı, ıntı feildir, çıxdı. Ə, və burada amma al, əl basqınları var. Ə, al, əl. Ə, bunlar və ya lıq, liq Bunlar adlardan düzəldir. Ona görə də bunun kökü sifətdir və şərtimizi ödüyür. Bir də onu qeyd etdim ki, ən yaxşı yadda saxlamaq yolu bu feldən düzələnləri qın, cin, yəni qıcı olan tərkibində. Bir də ki, felin qrammatik məna növləri kimi var: ıl, ın, un, uşdır. Bunlar feldən düzəldənlərdir. Qalan al, əl, lıq, lik, sız. Bunlar ə adlardan düzəldəndir. Bir də ıntı ilə ucunu yadınızdan saxlayın ki, feyldən düzəldir. Baxaq. Ə, uyğunluğu müəyyən edin. Bizdən gördüyümüz kimi Çağıncəli, Said, Samit istəyirsə mütləq biz nəyə baxıram? Tələffüzə. Söyüt, düş. Məqsəd, məq, bayaq dediyik ki, ç-dən əvvəl gəlsə k-ya keçirdi. Məqsəd Baxaq, deyir 3 car, 2 cingiltli samil işlənib. Baxaq, s car, t car, i car, 3 car oldu. Üstə gələk y və d cingiltili 2 cingiltli. Hansılar oldu y və d? m d məqsəddir oldu iki cingiltili üstəgələk k s t oldu çar üç çar Hər ikisinə də aid olduğunu? Bəli. Demək bu oxşar cəhətdir. A çıxdı. Tərkibində y samitinin çar qarşılığı işlənib. Y-nın çar qarşılığı i səsidir. Hansında da o səs? 1-ci sözümüzdə. Demək, burada da birə aiddir B. B-də getdi. Tərkibində iki açıq, bir qapalı dodaqlanmayan Burada üçü də dodaqlanandır. Demək, 2 dənə açıq, 1 qapalı dodaqlanmayan hansına aittir? C-yə, 2-yə aittir. C çıxdı. Karlinqində sabit cütlüyü deyəndə, yəni bir sözün tərkibində bir kar sabit dişləni, məsələn, onun cinqətli qarşılığı dişlənsin. Məsələn, baxın, t, d karışlanıb cinqətli qarşılığı var. t, d hər kəsinə də aiddir. Ona görə oxşar cəhətdən arax götürürük. Bir də onu qeyd etdim ki, burada həmçinin var y, ih. Yəni bunu da götürə bilərik. Y-nin qarşılığı ihdir. İkisi də bir sözün tərkibindədir. Onu da götürdük. Y-yə baxaq. Yazılışı ilə deyişi arasında iki fərqli məqam var. Söyüldə d-t-yə çevrildi. l-d-yə çevrildi. 3 dənədir aidd deyil. Burda da 1 məqsəd t-ya çevrildi, bu da t-ya. Hər kisində də 3 fərqli məqam var, 2 yox. Burda 3 olmalı idi. Y de heç birinə aid deyil. Demək 1b, 2c, 3ad. Baxaq elə. Elə a variantı. Frazeoloji birləşmə işlənmiş cümlələri müəyyən edin. Bilirik ki, frazeoloji birləşmə məcazi mənada işlənir, məcazi mənada olur və onun bir qarşılığı olur. Yəni ə, o sözü deyir və onun bir mənası olur. Ə, və onu da qeyd etdik ki, məcazi mənada olmalıdır. Baxaq. Onun soyuqdan da parçalanmır. Onun soyuqdan əlləri titrəyir, burnunun ucu göyünürdü. Əgər deseydi ki, darıxıb burnunun ucu göyünür. Darıxmaqla damın burnunun ucu həqiqətən göyünür. Xeyr, yəni darıxmaq mənasındadır. Onda məcazi mənada olardı. Amma bir də var soyuqdan mənim həqiqətən də burnumun ucu göyünəyir. Həqiqi mənadadır. O frazeoloji birləşmə deyil. Oyanma mürgülü xatirələr. Burda birləşmə yoxdur. Mürgülü xatirələrin oyanması məcazi mənadad irəlimiş sözdür. Yəni biz bunu sadə ədəbiyyatçılar daha yaxşı bilir, o filoloqlar. Mürgülü xatirələrin oyanması bir məcaz növüdə. Məcazi mənalı sözdür və bu məcazin mənalı söz frazeoloji birləşmə deyil. Sadəcə olaraq məcazi mənalı sözlər var idi, həqiqi məcazi odur. Dünən həmin çatında böyük bədbəxtlik üz verdi. Üz verdi nə məna düşünürəm burada? Baş vermək. Yoxsa həqiqətən də bədbəxtlik üz verə bilərmi? Xeyr. Elə bizim şərtimiz də bu öyrəyir. Ya arandan yaylığa tələsir yağış, yağışın tələsməyi insana məxsus bir şey yağışa köçürülüb. Bu da yenə filoloqlar bilər, bu məcazdır. Məcazlar frazeoloji birləşmə sayılmır. Məsələn, təbiət oyanır, yağış tələsir, xatirələr oyanır. Bunlar məcazi mənanı ifadələrdir sadəcə. Yadımızda saxlayaq. Baharın sızlıqdan dili qurumuşdur. Dili qurmaq da yenə bunun ucu göynəmək kimidir. Əgər sızlıqdan quruyubsa, həqiqi mənanadadır. Əgər yox, desəydi ki, qorxudan dili qurudu, onda məcazi məna və frazeoloji birləşmə sayılardı. Sənin oğlun qoçaq oğlandı, lakin onun bıçaq gəzməyi düzü mənə toxunurdu. Buna görə də oğulunla mən danışdım nümunəsində işlənmiş çöməkçi köm nit hissələrinin ardıcıllığını müəyyən edin. Baxaq. Sənin oğlun qoçaq oğlandı, lakin amma bu bağlayıcıdır. düzü hər iki tərəfində də vergül var gördüyümüz kimi modal sözdür buna görə də ona görə də səbəb bağlayıcısıdır bağlayıcıdır indi o gələk bura oğlumla mən danışdım oğlum və mən də deyə bilərik və ilə əvəz edə bilərik amma bu qoşmadır səbəbini izah edəcəm demək bağlayıcı modal söz bağlayıcı qoşma aha b variantında niyə bağlayıcı deyil? Həmişə-lən e, və ilə əvəz etməkdən əlavə bir də baxın cümləyə və xəbərə. Oğlumla mən danışdım. Yəni oğlumla danışan mənəm. Təkcə mən danışdım oğlun ilə. Burada və ilə əvəz eləyə bilmirik axı. Oğlum və mən danışdım. Xeyr, oğlun ilə danışan mənəm mənasındadır. Ona görə də bu qoşmadım. Amma deseydik oğlunla mən danışdıq, artıq ikimiz də, oğlun və mən danışdıq olardı və bağlayıcı olardı. Ümid edirəm ki, fikrim aydın oldu. Əmr cümləsini müəyyən edin. Əmr cümləsinin xüsusiyyətləri, əsas göstəricisi əmr şəklidir, felimiz əmr şəklində olmalıdır və nöqtə qoyulmalıdır. Nida varsa, bu nida cümləsidir. Elə o getdi. Burda yaşasın götürüb, yəni çaşım yağ o yaşasın deyirikdə şəxs şəkilçisi var, əmr şəklindədir, amma bu sona diqqət yetirək, durğu işarəmizə. Ə, sürmə çəksin gözlərinə, qaşına. O çəksin. Şəxs şəkilçisi var. Və, yəni əmr şəklindədir. Və, və sonunda nöqtə qoyulub. Bəli, deməli əmr şəklindədir. Burda etməlisən vacib şəklindədir. Bizdə əmr şəklində olmalıdır əmr cümləmiz. Yeməsən xəbər şəklindədir, nəqli cümlədir. Mən torpağa mənə atəş yandırmaz yenə xəbər şəklindədir və nəqli cümlədir. Yəni burda sırf etməlisən əmr vermək demək deyil, əmr cümləsi. Əmr şəklində olsun felimiz. Yoxsa həm mütləqünsə nəticə elətməlisən, bu əmr verir. Demək əmr cümləsidir. Tamamilə yanlışdır. Belə bir şey yoxdur. N eyni köklü sözlər çərçivəsini göstərin. N eyni köklü sözlər bir mütləq düzəltmə olmalıdır. 2 e, kökü eyni olmalıdı, kökü eyni və omonim olmamalıdı. Olmamalıdı. Baxaq. Kitab sözün kökü, kitabça, kitab sözün kökü, kitabxana, kitab sözün kökü, kitabımız. Bu düzəltmə deyil, qrammatik şəkildə çıxdı. Qorxmaqdan qorxunç yarandı, qorxmaqdan qorxu, qorxmaq sadədir çıxdı. Bağdan bağça, bağdan bağban, bağdan bağla. Aha. Düzəltmədir. Birinci şərtimizi ödədir. İkincinin də ödəyir. Kökləri eynidir. Bəs homonimdirmi bunlar? Daha doğrusu homonim olmamalıdır. Eyni məni ifadə etməlidir. Bağ bağça mənasında, bağ bağça mənasında, amma bağ bağçadan bağlı yarana bilər mi sizcə? Xeyr, burada bağ əlaqə mənasında bağ var. Bax odur. Ona görə bu da çıxdı çünki omonim oldu kökləri artıq. Üzmək, üzgün, üzdən üzlük, üzdən üssüz. Mayaq dedim, qıcı varsa feildən düzəlib. Demək, bunun kökü feildir. Amma lıq, lıq, nuq, lıq lı baskınla da addan düzəldi. Biri feil, biri ad. Omonim yaratdı ki, üçüncü şərti ödəmədi. Cavab E-dir. Ovdan ovçu, çu bilirik ki, isimdən isim düzəldir. Ovdan ovlaqlı basqınlıdır. Ovlaq yaranda ov. Bildiyimiz ovdan la da yenə la basqınlıdır. Bu da bildiyimiz ov. Hər üçünün də kökü eynidir, düzəltmədir və omonim deyin. Üçü də eyni ovdur. Ovlamaq mənasında ov. Yəni ov feili deyin, hər cürə ov ismidir. Cavab E. Anbar, zambaq və tənbəl sözlərlə bağlı doğru fikrinə, yenə yazılış deyiliş varsa, biz nə etməliyik? İlkincə anbar, zambaq və tənbəl. Çünki bayaq yuxarıda da qeyd etdiyim kimi, n bu necə tələffüz olunurdu? m bu şəklində. Hər sözün yazılışı ilə deyiliş arasında bir fərqli məqam var. Çox üzr istəyirəm. Burada zambaq olur. Axı q sonda gələndə dəyişirdi. Zambaq. Baxaq, deyir ki, bir fərqli məqam var zambaqda, amma iki fərqli məqam var. Bir n, bir də x. Bir səhvdir. Bizdən doğrunu istəyir. Biri çıxaq. Yalnız iki sözün tərkibində çar samit var. Burda m, b, r cingiltilidir. Çar ə, yoxdur. Burda x çar var. Buna ə, qoyaq. Ə tədə də kər var. Deyir yalnız iki sözün tərkibində iki düzdür. Hər üçsə zahənç qanununa tabedir. Bəli, anbar, zambaq, təmbel tabedir. Üçdə düzdür. Yalnız iki sözün tərkibində qarşılığı olmayan iki samit işlənib. Burda qarşılığı olmayan iki samitdir. Burda qarşılığı olmayan bir samitdir. Burda qarşılığı olmayan ikidir. Düzdür. Dörddə düzdür. Yalnız birinin deyil, yazılış arasında fərqli məqam var. Xeyr, gördüyümüz kimi hər üçündə də fərqli məqam var. 5-də səhvdir. Cavab 2, 3, 4 A variantı. Quruluşsu düzəltmə lal sifətlər hansı variantda verilmişdir? Baxaq. Bizimki mənsiz, kəskin. Bu ç-daçı ilə bağlı bir şeyə qeyd etdim ki, ç bilirik ki, hər zaman sifət düzəldir. Amma yeylik hallı Ə, əvəzliyə artırlanda, yərlik halında sözə artırlanda ism düzəlir. Bu ismdir. Sual verin. Məsələn, bizimki gəlmişdi. Kim bizimki? Bu ismdir çıxda. Bizdən sifətdir. Mən siz siz sifət düzəldəndir. Kəskin, necə sifətdir. E, amma bu ismdir. Sonra parladan parlaq, parlaq işıq necə sifətdir. Yerli. Baxın, kəndli, şəhərli, başçılı. Bunlar hər biri nol ilə düzələnlər isimdir. Amma bir də bu yerli var, o sifətdir və yerdən yerli yaranıb. E, əməkdar. Bu əməkdar artist. Necə artist? Əməkdar artist. Bu da yenə yəni əməkdən əməkdar yarandı. Hər üçü də düzəltmə sifətlərdir. Cavab B. C-də kimyə. Biz bilirik ki, ivi şəklisində əgər e, kökü dəyişdirilirsə bu sadədir. Demək C çıxdı kəndli də isimdir bayaq dedim. Deyincən düzdür, ağlayan. Əgər biz buna artıra bilərisə, bu nədir? Feli sifət. Ağlayan, ağlamayan. Bu ağlağan olsa sifət olardı çıxdı. Əşyəbə zaten sadədir, çünki bayaq dedik ki, əşyə sözün kökü dəyişir. Bir dənə buna fikir verin. Burda əməkdar. Bir də var əməkdar. Bunların fərqləndirmək yadımızdan çıxmasın. Əməkdar artist, belə yadınızda saxlayın. Necə artist? Əməkdar artist. Amma əməkdaş. Nə? Əməkdaş kim? Əməkdaş. Yəni bu artıq isim olur. Burda ismin də y-sı çıxdı, cavabımız qalır B. Hansı cümlədə antonim sifətlər isimləşmişdir? Antonim sifətlər qızıl qolbağ gümüş boyunbağı aldı. Bayaq dedik ki, qızıldı, gümüşdür, taxtadır. Bunlar nədir? İsim. Burda heç sifət yoxdur, çıxdı. Yaxşılıq, yaxşılıq, yamalınıq, -lıq şəkilçisi bayaq da dedim ki, nə düzəldir? İsim düzəldir. E, sifətdən isim düzəldir çıxdı. İsimdə burda da heç sifət yoxdur. Böyük dura-dura kiçik -dura, danışmaz. Böyük, kiçik isimləşibmi? Bəli. Böyük əslində sifətdir də, sifət, kiçik də sifətdir. Antonim sifətlər. Amma sual verək. Danışmaz, üzrlü sayın burada hərfsəf olub. Danışmaz kim? Kiçik, kimdir ora-ora, böyükdır ora-ora. Yəni ismin xüsusiyyətini qəbul edib isimləşir. Cavab C-dir. Biri var ki, sifətdən isim düzəlib, bu başqa şeydir. Bu amma isimləşmə ismin xüsusiyyətini daşıyır. Anlayan anlamayan fəlsəfə dil lığı yenə də isimdir. Hansı sıra yalnız qapalı saitli sözlərdən ibarət? İlk öncə qapalı saitlərimizi qeyd edək. U, I, i, u, ü. U, I, i, ü. Ü qapalıdımı? Xeyr, açıqdır, çıxdı. Aləm burada heç yoxdur, qapalı. İldırım, üfüq. Elə cavab C-də. Burada ədir, burada bizə dənə ü qapalıdır, çıxır. Ulduz ömür yenə ö burada çıxır. Cavabcı. Mətnin e, ilk cümləsinin məzmununa əsasən düzgün ardıcıllığı müəyyənləşdirin. Baxaq, mətndə bizə deyir ki, Azərbaycanın e, Azərbaycan mədəniyyətinin mərkəzlərindən biri olan Şəhərda belə bir gün var ki, adına xarı bülbül deyirlər. Ardıcıllığa baxaq. Çoxuna baxaq, ən çox nədən başlayım? 2 ilə başlayıb. E, bu xarı bülbül haqqında maraqlı əfsanə danışılır. 2 ilə başlaya bilərik. 2-dən e, sonra baxaq. E, onlar çox vaxt bir yerdə onlar bir-birini ruhlandırarmış. Kim? Əvvəlcə bir baxaq kimdən e, bir yerdə onlar. E, əfsanəyə görə bir-birlə bu xoş xatirəli gül dostluq edirmiş. 4-ü götürək sonra variantda baxaq. Sonra 1 gəlib. Onlar çox vaxt bir yerdə onlar bir-birini ruhlandırarmışlar. Aha, uyğun gəldi. Bülbül cəhçə -cəh vurub öz nəğməsi ilə səssanır gül də öz gözəl ətrini ətrafa yayarmış. Düzdür. Sonra nə gəlib sonda? Onlar bu dost, onların bu dostluğu hamını heyran edir, təəccübləndirirdi. Elə A variantındadır. Çünki birinci baxın indi uyğun gəldimi? Azərbaycan mədəniyyətinin mərkəzlərindən biri olan Şəhər belə bir gül varcında xarı bülbül deyirlər. Bu xarı bülbül haqqında maraqlı əfsanə danışılır. Əfsanəyə görə bu ə, gül ətrin bu dostluq edilmiş sonra dostluq edirlərmiş. Onların bu dostluğu sonra gəldi. Onlar çox vaxt bir yerdə olar, bir-birini ruhlandırarlarmış. Biri məsələn necə ruhlandırardılar? Sonra gəlir bir öz nəğməsi ilə səs alar, biri də gözəl ətrini yayarmış və onların bu dostluğu hamını heyran edir, təəccübləndirirmiş. Deməli cavab A variantı. Sınağımız bu qədər. Ümid edirəm ki, sınaq sizlər üçün faydalı oldu. Yenə yəni, xatırlatma edim ki, sertifikasiya açı sentyabrın 1-də açılan sertifikasiya qrupuna qoşulmaq istəyənlər yuxarıda qeyd etdiyim bu nömrə ilə əlaqə saxlaya və qrupa qoşula bilərlər. Bu günlük bu qədər. Dinlədiyiniz üçün təşəkkür edirəm. Faydam oldusa, nə xoşbəxt mənə. İn və başa düşmədiyiniz nəsə olarsa, mütləq şərhləməsinə qeyd edin. Başa düşmədiklərinizin izahı mütləq şərhləməsində qeyd ediləcək və ya ayrıca dərs formasında izah ediləcək. Sağ olun, hələlik.